Ürəyim partlayır, oma məhdə. Bir dənə mən əl çalıram, yoldaşımla bir ay qızı klonluq eləmə. Əl çalıram. Yoxdur da bizim millətdə əl çalıram. Beçəm sənə yətəm. Həyat, qohuma nə qədər verəsən? Qohuma nə qədər verəsən? Qohum mən verirəm, Allahın dostu. Qohum da özü dostu. Qohumların mənamısı silmişəm. Bax, 5-6 dən məllimə var, gör, biri var burada. Qabaqda otuzdurmu sanki mən... Yox, burası onlar qabaqda oturublar, ha? Çıxanda mən görüm, baxım, eləcəyəm. Mən o pisat olan şatına dolaram. Bax, onu deyirdim, bizdə deyir, ha, valideynlərə sual verir, heç əl çalmırlar. Bizdə ümumiyyətlə danışmaqda yoxdur ki, mikrofonda. Ya içirlər, başqa şey danışırlar. Bizim dayılar var ki, 90 yaşlar deyir ki, sənin oğlunun toyunu da görüb. Hesablayırsan ki, sən 200 yaşın. Sən bunun oğlunun toyunu görməsin, sən 200 yaşın olmalı. Sən neyinsən? Ya da ki belə. Hay Allah. Hay Allah. Tükənmə evladıma söz deyir. Məsələn, o gün mən toya getmirəm də, çox retik toya gedirəm, çox yaxın adam olanda toya gedirəm. Toyun aram yoxdur, yasmayacaq. Molla rep deyirdi. Hə, olar, olar, müasir məsələn. Bismillahirrahmanirrahim. Bu arada mən oğlanma yazıcı, orada nə baş verirdi, valla bir səbəyindir. 21-ci əsrin molla. Kişi şəklin qonuna bu boyda bura. Kişi şəklin qonuna bu boyda bura. Gördüm ki, kişinin qaşı gözü oynayır. Ya buna mı olmadı sanmıyorsunuz? Ondan sonra ben burada güldüydü. Normal olarak güldüğü kızdan hürdüdürüm ki işte ben neyini mollavuz oturuyorum ben. Ben de çalışıyorum yaslarda gülmüyorum. Ama kimse bana bakır. Güzel bir şey. Ben de sorun. Akırsam gene yasa gelmişim. Bak mercumun sifetinde oturmuşum. Yasta nece oturanlar öyle oturmuşum. Bak bu. Biri görüm haber gönder terazi mercum. O niye öyle oturur? Ay yas nece oturun ben ha? Ölüm, ooo, yiyin. Allah'ın da olsun, aş gelene kadar hamısı buydu. Aş geldi, biri TikTok'a girdi. Ooo, tut, ayranı tut. Oğlum, ne diyorsunuz? Ben demişim, ben yasma gelmiyor. Ben olsa bu boyu dişeyim. Sıkı karakosuna, boyu lafa tulla. Ben çok da şey çekmeye lazımdır. Ama bu, bak sen değilim, artık şey, herkese sağlıyoruz. Yo, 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 lazımdır. Heh, elim... şimdi... Hayat burada. Sen ben Serdine ilə qoysaydın oturur. Hayat burdakılarla gəlsəy bəsdir. Hə? Burdakılar gəlsə bəsdir. Bu sözlərlə mən deyirəm burdakılar gəlməsdir. Bilirəm də onlara görə. Mən bilirəm ki, gəl qatıcı ilə aləm. Bu mən yasma niyə gəlsə özü gecikdir. Allah qıhır ildəcəklər bunu. Bax, özü mənim deyirəm o ildəcəklər. Mən də dözməyəcək, duracaq tabutdan ki, ki, süsün. Mən bir də rəfiqam var. Gəlib yasam. Özü cavan adam ölüb, gelmiş ciddi kızın batısı ölüb, gelmiş ciddi ciddi otuncu, geldi tənəsə tənəsə oturdu. Götürdü qovanı, götürdü pendiri, dedim dən şirin çay olar mı? Durum hayır, hiç söyleyeceğim. Hiç sen zaftırk eləməmişəm. Mən ona necə deyim yasam ya? Neyi zaftırk eləmək savaldı kimsin yasında? Halva istəsin. Məsələn, mən keçən zaman qonaq çağırdım, babamı qoymaq halva. Axşamınız deyil. Ay, yasa gəlmişəm mi? Akasi bir gün kalan şeyini süpürə verirler, oradan da ne kalan ne verirler. Ben de bilen dinleyeyim de bugün gelmeyi. Ekstra mesele aslında. Kime hoşu gelmişse canlıdan çıksın. Ben şimdi havlu açıdan özür pendirin, kovamızı oturam, ona biz neyi diyeyim burada. Herden bir tane şey koyduk. Bir de gördüm ki bir şey bildiğiniz oldu yaz süpürəsi. Dedim kimse ölübse ben bileyim. Ben deyim ki ölen var, diyor. Dedim baba bu ne diyor? O bura halvadan, bu bura halvadan peynir, qoğal, süt çörəyi. Neydi o bu? Ne bileyim ne? Dedim bəlkə mən ölmüşəm. Yox, müəllimlər də var, valideynlər də var. Bəzən iki kimsə mənə yaxşı rəftar eləyəndə deyirəm ki, indi təbii olaraq məktəbdən danışdıq, məktəb illərinizdən danışdıq, müəllimlərdən danışdıq, tələbələrdən danışdıq, indi əlinizdən gəldiyi qədər başqa söhbətlərdən də danışdıq. Siz olmur, başqa yerlərə gəlmişsiniz söhbətdən. İndi təbii ki, hər stand-up'da olduğu kimi, bu stand-up'da da bürclərlə yekunlaşdırıcı. Mən valideyn bürcləri seçmişəm. Sizə də sual verəcəm, siz də hansı bürc müəllim olsa yaxşı olardı deyəcək. Hələ yeməklər indi görürəm. Balıq, balıq. Ancaq balıq. Deyəndir, hələ gəl. Qız, qız. Balıq, balıq. Yo, o yaralı yeri var, onu yoğun yollar eləm. Göstər salam. Hə, deyəndir. O deyəcək, özgüz bürcünüzü çıxacaqsınız.
Başka bir verdim. Başka bir üç tanımıram. Ne yanlış konuştum? Vaktim olmayıp tanımam. Gördün ki neydi senin oturdu? Gördün neydi onu? Gördün neydi onu? Enerjimi ötürdüm. Baya çok sade de aşağı da. Öz... İkindi ben başka yazdım. Yo yazdım. Öz kızım da kızdı. O yapsın. O yapsın. Demek en valideynler düz olarak ne cevap? Aşağı çekmeyin. Valideynler kız olarak biz bir de sual verin, bir de düzlere geçeceğim ben. Galatasaray küme sataşmış ha? Hansıydı sen ki? Sen yok muydun? Dostlar siz hansı bürçsüz yazın göreyim. Ona en yaygın cümle pul uzatmasın. Olur mu? Ben cümle pul basanı terazi terimlemiş adamım. Dolça. Bu galap yaxşı. En yaxşı bürç hansı bürçdür? İndi sen ben dostu yıkıp sürüyorum. Çekip ona göndereceğim. Bir anda sen kusar. Kuzu sen ben böyle emri veren kim eğilin sen? Bu şiir bürcü budur da. Baba ben sana kurbandım. Çekin ben video veririm ona gibi. Ama ne demiş hem şiir için? Merhaba yaygın ol. Ben cimbe falan tutmasın. Galatı'da olursa 100%. Valla gagrem. Galatı'da tek gelen adam var idi. Galatı'dakiler şüpheli diye mi? O hatan? O şüphelilerden biridir o. Ben çıkandan sonra çok şey yarıştım. Diyemem. Bir tane orada geçen nişanlılar var idi. Sonra da gelmişti. Haa odur 100%. Odur. Ben adı yanımda da o. Bir tane ben bildim kimdi o. Bildim de orada bir tane tek olan var. Dokuzlar hamsı arada da gelmişti. Özünkiler olmasa da gelmişti de yani. Neyse. Oturun bir iki dakika. Oturun. Durun beni durun. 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 He oturan da görsen bir sen ha. Yukarıya. Düşürsen daha. Neyledin onu? Neyledin? Pışmasın ya sonra. Neyledin? Olsa. Bu da ve hediye almamıştım ondandı. Bugün hediye almayayım. Sonra 200 maaş ver ona. Çok olmaz. Çok pişirdim. Balığa çok olarım balığa. Bu defa şoto verdiğine besle. Hava şoto değil beklesin sade adamı. Bir şoto ver besle. Neyse. Ha, yaş kırmayayım ben bizi. Dedi gül değil. Şey, Bakırlı gün de ahırında dağla düşmüştü. Dağla zarı yetmiyor. Ha. Demek koç burcu. Darbet edin. Koç burcu. Bir, iki. Oğlanları kızlar. Yok, valideyn olarak değilim. Ben çağ çok kadınlara değilim. Bir de oğlanlarına çok da şeydi. İndiki valideyn kişiler getir iclasa. İndiki kişiler gelir iclasa. Evi pesos, siz adayı, kurma olmalı. Sen de dört tane, ikisine sen gelen de ikisine o getirmeli. Çok olarak niye dört tane uşağı olmasın bakın. Neyse, ben anam iki tane ya o köy yani. Bilip ki ya bu aklı oldu. İndi birimiz esimce, mesela hislenende, bak bir sene dedim, ben benimle hislenende kardeşime işle değildir. Bir önce oğluma dedi o ayarsızdım kışkırıyor. Ama evvacım ben de tırım özüm öyle. Sağda semini oldum böyle. Neyse koç bürcü. Valideynler bürcü olar. Koç bürcü bence en talepkar valideyindi. Talep edin. O talep edin ki bu durup. Yoksa sanki durmaz. He vakit edin bir iş görür. Ha öyle değil. Yoksa koç valideynlerine bir de. Eş koç. Alkışlayak koç valideynlerine. Balık valideynlerine. Aha. Memkilemez. Ne güzel. Mümkün eylemezdi. Allah ki benim anama şimdi değil mi uşağım ya? Elçi gelin kardeşim çok. Diyor ki ne içir ne çekir. Ama bilmiyor ha içir çekir. Çünkü öyle bir şey eylemezdi. Ben de ona dedim ki ona biz de insanız ve biz de ne seyirleyebilirim. Balık bürcünün arası budur. Mümkün eylemez. Ben uşağım eylemez. Yok ben demirim. Mümkün olayım. Ben de, aramızda fark var da. İl farkı da var da. 100%. Hansı ildendi? Şey, kaba. Kaba. Ben de pelenk. Pelenksin, ha. Sen maşallah. Sen balık başka yok. Başka bir zor var.
Hə, oğlan valideynlər əlini qalxsın, var mı oğlan? Hər şeyi vaxtı-vaxtında yerinə yetirir. Elə deyil? Hə? Oo, elə deyil, deyil, nə bilim, onları deyil. Hə, o iki biçim qarnı doydu. Qoxatman doydu, doydurdu qarnı, indi baxır mən, bəyəndik sən. Qulaqlarına da açdı ki, hə, çıxartıb baxmağı, hə? Hə, tərəzi valideynlər, əllərini qalxsın. Bilim. Tərəzi valideynləri, ən narahat anadır. Uşağımın heç nəyi yoxdur. Bir də şəkil vermək istəyirəm, gələ bilərsiniz bura. Mən o birisi güclərdəyim, qaydıcam tezlər tərəziyə. Əqrəb, Nizami kinoteatrın yanında dostlar. Xəsis istəyir. Yox, keç gəl. Sən yəqin pul, sən ümumiyyətlə heç kimi işini deyə biləcəksən, sən başqa bir yəqin sən. Ondan orada xəsis istəyir. Hə, doğçalar. Geçsiz. Kim var burada konuşan? Dururlar, dururlar, yuxudan dururlar, yola salmaq susam. Sən özün giyinli səngilsən, sal. Gitti, yaxdın. Gidi gələndə, gəldiyorsan, hoş gəldir. Ne deməndi? Özür dilerim. Niye de? Beş gün... Dilemaya. Necə ya, sen ikinci vücudu var. Siz mənim stand-up'ımda olmuşsunuz. Bir dənəsi var idi, onu oxşuydu. Əvvəl oxşan var. Adam adam oxşayan. Bir oda onu. Məndən yoxdur. Sən başqa sən dünyaya bir dən ulduz kimi saçmışsan. Hə, ən paniyatikalı, yəni evladınla arasında yaxşı olan ana. Deyə düşünürük, yəni əkizlər mürcü. Belə paniyatikası olmasa da evlad. Valideyn olaraq paniyatikalıdır. Yox, ben xərçəng üçün qəşən yazmışam. Xərçəng bürcü, ana kimi ana. Bəli, əgər valideyn olmalısa, xərçəng olmalıdır. Mütləq. Buğa. Buğa həmşə mənim uşağım bacardı, mənim uşağım bacaracaq. Var burada buğa? Hə, çünki özün deyib yatdığına görə. Özün deyib yatdığına görə uşağa yüklür. Bacarım. Bacım, şir. Sən niyə hər şeyi açarsan, hə? Əlində bir dənə o qalıb deyən, onu sağlayan ya. Kimdə heç kim gözünü rəx ona. Şir, ən mükəmməlliyyətçi ana. Axır ki, şiri təriflədiniz. Ne? Barışdı sizlə. Ha, barışıcıyım, mən istəmizi gəlməz ki, ana. Ya da gəlib silahı çıxardan. Öpürəm. Mən də bax, bütün izləyicilərimi gələn anını sevim. Sənin eşin yoxdur, sən özün yoxdur. Sən bakım istədiyin kimi. Qız büyüdü. Maraqlı gəl. Onu axıra saxla. Hələ axırdad da. Bir dəfə şəkil vermək istəyirəm. Bu qız üçün vermem, tənəli üçün. Evə gedən də deyil. Qız büyüdü. Özünü düşünməkdə uşağa vaxt çatmır. Bir intiqam soyuq yenən yeməkdir. Valla mən səni tanımamış yazmışam bunu. Bir səhv yazmışam, xaric edəm, o xanımı çəkmir. Səhvdir, zəhvdir, çəkin. Çəkin, çəkin, asomu çəkin, o kadrı qoy. Səhvdir. Olanımı, olmayanımı uşağa həcləyirəm. Bir dənə uşaq var, yəni ki, bir dənədir. Özümün də deyil. Məni də saxladı ola. Qardaşımın uşağı. Məni bu, məni götür saxladı. Yox, hey, birinci məni saxlasın yəni. Okuyam mən, Tony. Hamısı elə deyilir, sonra da itirən olur mu axıra? Yerləşəcəksən. Orada saxlamaq bu neyinirəm, mən başqa cümləyəm. Pul qabını. Hə də bu da, yəni bu nədir, bu neyinirəm? Oxuyacaqsan. Bu da sonra, ha? Yaşı nə fərqi var? Oxuyaram, baxınız var, neyi istəyəm məsələn? Xaricdə oxuyasan, işləyəsən. O kimi pulu versən hamısını? Mən gələcəyimi düşünürəm. Hə də, hə verədi. Salamlar. O işləyici qazanacaq, məni saxlayacaq. Sənin də məlum o. O da çıxar məndə bilin, nə bilin. Özünü düşünürəm, mən elə, düz deyəm mən. Məndən, mən bayaq məni bilməz. Dur, otur, otur, otur. Mən də onu dedim ya. İndi bu şəkili verə bilirik, verə bilmirik. Yo, başları qarışıb yeməyə gözlə. Başları qarışıb yeməyə, yaxşı, neysə.
O tərəzi büzdürəm, o uşağın heç nəyi yoxdur dedik. Verə bilirik şəkili. Bir dənə verək. Bax, o tərəzi büzdürəm, deyirəm, uşağın heç nəyi yoxdur. Amma uşağın şıqqı şəkili. Baxın da görün, müəllimlər əylənəndə necə olur. Siz müəllimləri robot bilirsiniz, nə bilirsiniz. Uşağın heç nəyi yoxdur dedik, tərəzi büzdürəm. Yox, qayıtmamışam. Bugünkü günümü qeyd edirəm dostlar. İlk dəfədir ki, bu qədər ürəyim açılır. Yaxşı. Başqa söhbət edin, bir dəqiqə açılır. Belə ümumiyyətlə necə keçdi? Əla, alqışlar. Mənim əlim doludur. Yaxşı gidiyik, Gürdəyik. Əla. Peşman olmadın. Sözüm varsa deyim. Baxma, nəsə içimdən yəni. Opa, yox, bayaq danışdım, bir sıxı öyle fırlandı. İstədi ki, onu biraz kontrolama öylərsin. Bakının sesi çok var ya. Birden yoldaş dedi ki, onun için gelmiş. Ne diyor? Bak bu, uşağın eşliği yoktu dedi, işte. Kapya. Ay, boşluğda ne eğilmiyim, ne o? Pantan dolur diye ne eğilmiyim? Uşağın eşliği yoktu. Ay, uşağım oldu, uşağım bu, aaa. Özü problem değil, özünün iki cenəsinin etrafını iki cenəyi yoxdur. Sonra bir anlayışlı göstərirlər, onu dərs elətdir, tərəzi dərs elətdirməsin məncə. Bir uşaq ikinci dəvə. Ay, modu değişir, nədir? Allah, o bir otaqda uşağı bilsən neynə? Sonra gəldi, oturdu, nə oldu, beynişlə. Dördə bölmək lazım idi, mən ikiyə böldüm. Uşağı bölüm, ikiyə. Orada dördə bölmək lazım, bu uşağı ikiyə bölüb gəlib. Yenə evdə iləsdirsəydim, dördə böləcəkdim hələ məndə. Bir daha xoş gəlmişdiniz.